Salam, hər vaxtın seyir hörmətli tamaşaçılar. 2 saat internet televiziyasının efirində xoş gördük hamınızı. Ölkə gündəminin aktual mövzularının müzakirəsi ilə siyasi baxış verilişi efirdədir. Bugünkü verilişimizdə Rüstəm İbrahimbəyovun ssenari müəllifi olduğu Qafqaz Üçlüyü filmindən danışacağıq. Filmlə bağlı münasibət bildirmək üçün studiyamıza Milli Qeyri-Hökumət Təşkilatları Forumunun prezidenti Rauf Zeynini dəvət etmişik. Rauf müəllim, xoş gəlmisiniz. Xoş vaxtınız. Rauf müəllim, ilk öncə bilmək istərdik, bu filmin meydana gəlmə səbəbi nədir? Təşəkkür edirəm studiya dəvət elədiyinizə görə. Birinci növbədə bu suala cavab vermək lazımdır ki, kim və hansı əsəri yaradır, kim və hansı filmi yaradır? Nəyə görə bugün belə bir ehtiyac duyub ki, Qafqaz Üçlüyü filmini çəksin, Qafqaz Üçlüyü filminə ssenari yazsın? Bunun mahiyyətini birinci araşdırmaq lazımdır ki, nədən irəli gəldi bu məqamda, bu mərhələdə? Məsələn, tutaq ki, Ermənistanın yeni baş naziri Paşinyan Qarabağda mətbuat konferansı keçirdi və dedi ki, Azərbaycan dövlətini tamamilə əsassız olaraq, heç bir əsas olmadan qorxaq dövlət adlandırdı və bu tərəfdən də Rüstəm İbrahimbəyli öz dırnaqarası Qafqaz Üçlüyü əsərində Azərbaycanın qorxaqlıq obrazını, Azərbaycanlının qorxaqlıq obrazını yaradır. Azərbaycanlının, yəni heç bir əsası olmadan əsl obrazını kənara qoyub öz görmək istədiyi Azərbaycanlının obrazını yaradır. Və bunların hamısının eyni vaxtda düşməsi bizi düşünməyə vadar eləyir. Birinci növbədə nəyə görə Azərbaycan adından çıxış eləyən, Azərbaycanlı adından çıxış eləyən bəzi dırnaqarası ziyalılar, o cümlədən Rüstəm İbrahimbəyovdan konkret söhbət gedir, nə üçün Azərbaycan xalqını, Azərbaycan vətəndaşını, Azərbaycan tarixini aşağılayan, ermənini yüksəldən və Qafqaz üçlüyündə də o ədalət prinsipini pozan əsərlər yazmaq məcburiyyətində qalırlar. Nə də onları məcbur eləyər? Mən şəxsən elə fikirləşirəm ki, heç vaxtı, ümumiyyətlə, yazısı, şair, yaradıcı insan Allah tərəfindən istedad verilən bir yəni varlıqdır. Allahın verdiyi istedadı o məcburdur ki, ədalətli şəkildə yəni həyata keçsin, istifadə eləsin. Ədalət prinsipi pozulursa, deməli yazıcı öz istedadına, öz amalına, öz əqidəsinə xəyanət eləyib. Əgər yazıcı, konkret Rüstəm İbrahimbəyov, öz amalına, öz əqidəsinə bu Qafqaz üçlüyü yəni filmi ilə, onun ssenari müəllifliyi ilə xəyanət eləyirsə öz əqidəsinə, öz sənətinə, deməli, o öz millətinə də xəyanət edir. Bax, bu nöqtəyi nəzərdən mən qısa konkret demək istəyirəm ki, yazıcı ədalətli deyilsə, o artıq onun kökü araşdırılmalıdır ki, nə üçün bu, yəni bu sifariş, bu sifarişin kökü hara gedir? Nəyə görə bu günləri Rüstəm İbrahimbəyov Azərbaycanı istəməyənlər, Azərbaycanın düşməni olan qüvvələrin sifarişi ilə hər hansı bir əsər yazır? Məsələ bundan ibarətdir. Yoxsa ki, yazıcı öz təxəyyülündən irəli gələrək hər hansı bir əsər yaradırsa, o nəyə görə öz millətini aşağılamalıdır? O nəyə görə bu proseslərdə 1 milyondan çox qaçqın və məcburi köçkünü, Azərbaycanın torpaqlarının ermənilər tərəfindən işğal olması, ümumiyyətlə, Azərbaycana köçürüldükləri bu 150 il müddətində Azərbaycan xalqına qarşı ermənilərin törətdiyi bütün vəhşilikləri, soyqırımını, terroru, İşğalı, bunları görməməlidir, bunları görməzdən gəlməlidir. Amma birinci fürsət düşən kimi əlinə hər hansı bir əsər yaratmağa o öz xalqını aşağılamalıdır. Onun yerinə isə erməni xalqını tərifləməlidir. Ermənilərin müsbət, Azərbaycanlıların isə mənfi obrazını yaratmalıdır. Əsər haqqında deməli kifayət qədər tanınmış tənqidçilər, kinematoqrafçılar, deməli rejissorlar öz fikirlərini bildiriblər. Mən onun professional tərəfləri ilə, yəni belə deyək ki, ona vaxt ayırmaq istəmirəm. Ancaq bir məsələ bəllidir ki, dediyim kimi, bəzi dırnaqarası ziyalılar əllərinə birinci imkan düşəndə ya kimlərinsə hansısa güc mərkəzlərinin sifarişi ilə, ya da ki, hansısa bir beynəlxalq mükafatlar almaq eşqi ilə Azərbaycan xalqına, Azərbaycan millətinə xəyanət edən əsərlər yazırlar. Nəyə görə bunu yazırlar bunlar? Çünki onların əqidələri məhz bundan irəli gəlir. Çünki məlum hadisələrdə, siyasi proseslərdə Rüstəm İbrahimbəyov bir müddət bildiyiniz kimi Milli Şuranın sədri oldu və o Milli Şuranın da müxalifət düşərgəsinin də insanlarını aldatdı
Nəyə görə? Onlara dedi, mən namizədliyimi verəcəm, gələcəm, mübarizə və onları aldatdı, onları meydanda atdı, çıxdı, getdi. Yəni, bunun, bu cür tipoloji adamların əqidəsi haqqında, düşüncəsi haqqında, mənəviyyatı haqqında danışmaq mənə elə gəlir ki, yersizdir. Çünki adamın nə əqidəsi yerində deyil, nə düşüncəsi yerində deyil və yazdığı əsər də onun, deməli, içərdən gələn düşüncəsinin, o sifariş düşüncəsinin bariz nümunəsidir. Yoxsa ki, insan öz millətini, yazıcı, yaradıcı öz millətini niyə aşağı almalıdır? Yazıcıların həm də qarşısında duran əsas vəzifə ondan ibarətdir ki, bəşəri sülhə, bəşəri dəyərlərə hörmətlə yanaşmaq. Amma bu filmdə nifaq qızışdırılır həm də, elə deyilmi? Mən də sizə onu demək istəyirəm ki, bəli, yazıcı təxəyyülünə görə, yazıcı düşüncəsinə görə həm sülhpərvər olmalıdır, sülh carçısı olmalıdır, sülhə çağırmalıdır insanları. Yəni, bunun ali missiyası bütün ədəbiyyatdan da, dünya ədəbiyyatından da, ölkə ədəbiyyatından da, milli ədəbiyyatımızdan da biz bunun nümunəsini görürük. Çünki Nizamidən, Nəsimidən, Füzulidən, Hüseyin Cavidən, Üzübəri bütün bizim klassiklərimizdən biz görmüşük ki, barışa səsləmiş. Biz bütün dünyanı, yəni kəssə hər kim tökülən qan izini qurtaran dahi odur yer üzünü, deyirdi Böyük Cavid. Bəs indi bu günləri onda nə baş verir? Azərbaycan ədəbiyyatının varisləri nə düşünür? Axı bu varislik prinsipi burada pozulur. Dediyim kimi, ədalət prinsipi pozulur. Bəşəri ideallara xəyanət prinsipi gəlir. Bəşəri ideallara xəyanət yazıcı əgər öz əqidəsinə, öz düşüncəsinə, öz istedadına və bəşəri ideallara, milli ideallara xəyanət edirsə, o deməli, artıq o özü deyil, o hardansa idarə olunan, hardansa sifariş alan, o sifarişlə də bu əsərləri yazan bir təsir bağışlayır. Ona görə gəlin biz özümüzü aldatmayaq. Yazıcı yüzlərlə əsər yazır və onun əsərləri bəşəriyyətə xidmət edir, tarixdə qalır və demək olar ki, insanlara xidmət edir. Amma bu Qafqaz üçlüyü əsəri bilavasitə, deməli, Qafqaz xalqlarının münasibətlərini təhrif eləyir, bəli, həqiqətləri qoyub kənara görmək istədiklərini, təqdim eləmək istədiklərini təqdim eləyir. Əslində isə həqiqət, yəni bu xalqların münasibətində başqa filmlərdə, başqa əsərlərdə tam ortaya qoyulub. Bunu hər hansı bir yeni əsərlə bu məsələni yeritmək mümkün deyil. Yəni, dünya ictimaiyyətini aldatmağa ehtiyac yoxdur. Dünya ictimaiyyəti Azərbaycan xalqının da mədəniyyətini, Azərbaycan xalqının da kültürünü, onun da tolerantlığını, onun da dünya xalqlarına münasibəti, onun da Erməniyə necə deyərlər, tarixi imkan verib öz ərazilərində yerləşdirilməsi, bəli, onlara yəni bir dövlət yaşamaq üçün imkan ərazisində yaşamaq üçün imkan verməsi, sonra o dövlət qurması artıq imperiyaların köməyi ilə bizim ərazimizdə dövlət qurur. Bunlar hamısı tarixin gerçəklikləridir. Bu gerçəklikləri niyə yazmır Rüstəm İbrahimbəyov? Nəyə görə o gerçəklikləri qoyub kənara? Bugün, hətta 21-ci əsrdə, 20-ci əsrin sonu və 21-ci əsrdə ermənilərin bizə qarşı törətdiyi soyqırımına baxmayaraq, yəni Xocalı soyqırımına, əsrin ən böyük faciəsinə baxmayaraq, 1 milyondan artıq qaçqın və məcburi köçkün olmasına baxmayaraq, yenə də bizim insanlarımız hər hansı bir erməninin əsrinə qarşı, erməninin əskərinə qarşı heç vaxt ədalətsizlik eləməyib, döyüş qanunlarına görə döyüşüb, amma döyüşdən kənar qanunlarda, döyüşdən kənarda heç vaxtı heç birinə qarşı, onun hüquqlarının tapılanmasına qarşı heç bir addım atmayıb. Biz şərəfli mübarizənin tərəfdarıyıq, biz şərəfli qonşunun tərəfdarıyıq, biz şərəfli yazıcının tərəfdarıyıq. Yoxsa ki, sənin əlində bugün qələm var, sənin bugünləri istedadın imkan verirsə, sən öz millətini hansı imkan sənə əlbə düşürsə, o imkan çərçivəsində vurursan. Nəyə görə vurursan? Biz, yəni, görürük bunların hamısını və bu gördüyümüzə də qiymət verir. Görünən dağa bələdçi lazım deyil. Rüstəm İbrahimbəyov Qafqaz üçlüyü ilə dünyaya nə demək istəyir? Dünya ictimaiyyətində Azərbaycanlıların mənfi obrazını yaratmaq istəyir. Bu keçməz. Çünki artıq dünya Azərbaycan dövlətinin, müstəqil Azərbaycanın simasında, onun vətəndaşının simasında, onun qeyri-hökumət təşkilatlarının simasında, onun müasir yazıçılarının simasında dünya Azərbaycanlıları yaxşı tanıyır. Azərbaycanın ədəbiyyatına da, müasir yazarlarına da çox gözəl bələddir. Ona görə də ermənilərin və yaxud da digərlərinin sifarişi ilə Azərbaycanlıları aşağılayan əsərlər yaratmaq, Qafqaz üçlüyü prizmasından güya Qafqazda obrislər üstündür, yalnız Azərbaycan aşağıdır, bunu yaratmağa nail olmaq sadəcə utanc gətirir. Çünki mən şəxsən bir Azərbaycan ziyalısı kimi
Azərbaycan ziyalısı adına iddia edən Rüstəm İbrahimovu anlaya bilmirəm. Onun məqsədi və niyyəti nədən ibarətdir, mən onu başa düşə bilmirəm. Və bununla nəyə nail olmağı düşünürlər ki, sizcə Rauf müəllim? Nəyə nail olacaqlar ki? Əlbəttə ki, Azərbaycanın inkişafına xələl gətirmək, Azərbaycanın bugün yüksəlişini qaraltmaq, Azərbaycanın beynəlxalq imicinə zərbə vurmaq, Azərbaycanlının adına ləkə gətirmək. Mümkündürmü belə filmlər? İstəyirlər, niyyətləri bundan ibarətdir. Bunun da hesabına hansısa beynəlxalq mükafatlar almaq istəyirlər. Valla, mən bu mənada sadəcə olaraq bəzi ziyalıların yerinə xəcalət çəkirəm. Yəni ki, olmasın bu dünyada hər hansı bir mükafat. Şərəflə, ləyaqətlə ədəbiyyata xidmət eləmək, şərəflə, ləyaqətlə sənətə xidmət eləmək elə özü bir əbədi mükafatdır. Buna xidmət eləmək lazımdır. Nəinki əlində olan imkanlardan istifadə edib düşmən dəyirmanına su tökmək. Mən heç bir ziyalıya, heç bir yazıcıya bunu yaraşdıra bilmərəm. Təşəkkür edirik Rauf müəllim, studiyamıza gəldiniz, suallarımızı cavablandırdınız, minnətdarıq. Belə hörmətli tamaşaçılar, 2 saat internet televiziyasının efirində daha bir siyasi baxış verilişi yekunlaşdı. Bugünkü verilişimizdə Qafqaz üçlüyü ilə danışdıq. Filmlə bağlı fikirlərini Milli Qeyri-Hökumət Təşkilatları Forumunun prezidenti Rauf Zeyni bizimlə bölüşdü. Sağ olun, siyasi baxışı diqqətdən qaçırmayın.